Kürdəmir rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində aqrotexniki qaydada qulluq göstərməklə narkotik tərkibli çətənə bitkiləri yetişdirən şəxs saxlanılıb. Araşdırmalarla onun rayonun Muğanlı kənd sakini Anar Novruzov olduğu müəyyən edilib. Şöbə əməkdaşları tərəfindən həmin şəxsin üzərinə keçirilən baxış zamanı ondan bir kibrit qutusunda qablaşdırılmış marixuana aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq Anar Novruzovun yaşadığı ünvana keçirilən baxış zamanı isə fərdi yaşayış evindən təmiz çəkisi 480 gram olan marixuana, eləcə də həyətindən kultivasiya yolu ilə yetişdirilən 14 ədəd çətənə kolu aşkar olunaraq maddi sübut kimi götürülüb. İlkin dindirilmə zamanı saxlanılan şəxs etdiyi cinayət əməlini etiraf edib. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində cinayət işi açılıb. Anar Novruzov barəsində həbs qəti imkan tədbiri seçilib. Bundan başqa keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakinləri Hacıyev Elşən Aydın oğlundan 18 ədəd 1 kilogram 300 gram çətənə bitkisi, 310 gram qurudulmuş narkotik vasitə marixuana, Rüstəmov Surxan Ərzullu oğlundan 80 gram narkotik vasitə qurudulmuş marixuana, Əhmədov Rövşən Elşən oğlundan isə 0,450 gram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Bu məqsədə əkmişdim, özüm istifadə edirdim. Ya satmaq üçün əkməmişdim? Xeyr, heç vaxtında satmaq üçün mən narkotik əkməmişdim. Mən 56 yaşım var. Mən bir dəfə də olsun narkotik əkməmişəm. Büyüləri nəsə. İşimi dəyişdim. Anam rəhmətə getdi, 4 il. 10 ildən yuxarıdım mən narkotika qəbul eləmirəm. Heç bir içkidə qəbul eləmirəm. Baxınca bu 3 ildir başlamışam, 4 il başlamışam. 3 il 4 il məşğul sağlamışam. 3 il 4 il çəkirəm, bu ilə məsələ əlim düşdü. Peşmasa mıdır? Bəli, peşmasa. O, çəkirəm onu əskərlikdən. 20-30 il var. 40 il yaxın. Yəni satmaq üçün əkməmişdir. Nə qədər narkotik tutmuşlar sizdə? Mən o ay bu tutduğum bu əməldən peşmasa mı? Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində Kürdəmir rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı Kürdəmir rayon sakini Hacıyev Elçin Aydın oğlundan külli miqdarda 18 ədəd 1 kiloqram 300 gram çətənə bitkisi, 310 gram narkotik vasitə qurudulmuş marixuana, Novruzov Anar Arif oğlundan 14 ədəd 600 gram çətənə bitkisi, 600 gram narkotik vasitə qurudulmuş marixuana, Rüstəmov Surxay Ərzullu oğlundan 80 gram narkotik vasitə qurudulmuş marixuana, Əhmədov Rövşən Elşən oğlundan 0,1450 gram narkotik vasitə heroin aşkar olunaraq götürülmüşdür. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Şəmistan Fikrətli Aqil Əsədov, Dünya TV.